O baş general, genç general, Paşinyan gibi havale girmişken sıçan deşiğinde gizlenip yüzüme çıkmıyor. Şaykaların gösterdiğimi, gönderdi beni, hapse ettirdi. Yoldaşım beni getirmiş ki ben generalların arabasını söyle. Generalların arabasını söylemek lazım diyor. Bu arabatını, bu arabatını generalların dağında kabahını keşirmek lazım. Bakın. Elinizi salın aşağıya. Özüm Babayeva Surayevaz kızı, Babayev Rəşid, Polat Həşimovun tibb xidməti rəisi, Babayev Rəşidin anasıyam. Babayev Rəşid xəstə canı ilə 5 il döyüş bölgəsində işləyib. Axırda uşağımı aldadaraq bizi, yoldaşım orada ola ola, gözü görə-görə uşağımı aldadaraq qətlə yetiriblər. Üstünə də ad qoyublar ki, özü özüm vurub. Birinci sualım budur ki, İlham Əliyev, sizə də sualım. Özündə silah olmayan bir insan özünü necə vura bilər? Bu bir. İkinci, əgər doğrudan da uşaq özü-özün vurubsa, sual verirəm sizə. Özü-özünü vurubsa, niyə onun məhkəməsi olunmur? Niyə bu məsələlər açılmır? Niyə çözülmür? Niyə rabitə maşınını iki əsgər qorumalıdır? Niyə o əsgərləri hara yoxa çıxarmışsınız? Niyə şoferi yatızdırmışsınız? Niyə mənim balamın paltallarını yandırmışsınız? Çünki o paltallarda dəlil sübut olub ona görə. Mən uşağımın paltallarını tələb eləyirəm. Mən uşağımın haqqını tələb eləyirəm. Silah sahibindir. Uşaq silah sahibi niyə tutulmur? Niyə komandir tutulmur? Niyə aidiyyəti olan şəxslər tutulmur? Bir avasda uşağımı öldürə. Şəmkir korpusunun zampaliti Rasim Manafov, hüquq müdafiəçisidir, sən qatil, sən qatil, Rəşadət Muxtarım. Sən tədqiqat şöbəsinin rəisi. Tədqiqat şöbəsinin rəisi sənsən. Sən uşağımı kömək eləmək əvəzində, uşağımı bir havasda sənin əlindən, Rasim Manafovun əlindən öldürülüb. Ay prezident, bax mən sənə ipucu verirəm, mən sənə deyirəm, uşağımı kim öldürüb. Bəs niyə o açılmır? Keçən ildə bu vaxtı çıxdım, üsyan elədim ki, uşağımı öldürənlərin adını deyirəm. Bəs adını dedim. Bu da Təxlişlər Nazirliyi nümayəndəsi gəldi, dedi, araşdıracaq. Bir ildir yazmışam, yazır, pozul, heç mənə cavab vermir. Niyə araşdırmırsınız, niyə? Mən evlad yetişdirməmişdim, böyütürməmişdim ki, siz onu öldürəsin. Uşağım 5 il xəstə-xəstə canı ilə vətəncün işləyən, vətəncün döyünən, vətənlə ürəyə döyünən bir baladır. Niyə qətlə yedirmişsiniz, niyə öldürmüşsünüz? Siz o günləri gəlin, mənim başıma çağırdınız, məni öldürəsiniz, bir ailəni məhv eləmişsiniz. Əgər doğrudan da uşağım işləmirdiysə, xəstə idisə, işləyə bilmirdi, niyə onu axıraqırda vəs-vəsin qaldırmışsınız? Kaptans ki, dojnus vermişsiniz ona, deməli bizim gözümüzü yummuşsunuz, bizə yalanla bizi aldatmışsınız. Anası zarısın, məzar başında. Nədən mənim doktor Rəşidimin anası ağlayır məzar başında? Bayrağı tapdanır ulu öndərin, İlhama Mehriyə xəbər göndərin, qatilin nəşini leşə döndərin, anası ağlasın azar başında. Nədən Rəşidimin anası ağlayır məzar başında? Nədən dünya şöhrətli doktor Şəmsəddin xəstələrini başı-başına buraxıb məzar başında ağlamalıdır. Gecə-gündüz şeir yazmalıdır. Şərəfsiz quldur fahişə generallara. Niyə bayrağa? Şəhid vətən ana deməkdir. Mənim anam 11 ildir bu yollarda qalıb. Bən onu və analar bu yollarda qalıb. Ürəyində baladağı hər yerə. Bən nə oldu, bən nə oldu? Harada getsin, bütün orqanlara getmişik, bütün orqanlara. 44 gündə bala itirən analardan mənim anamın nəyə eksikdir? Mənim anamın da o qara xəbəri eşidib, tabut görübdür, ürəyə bala dağıt çəkilibdir. O 44 gündə bala itirən analar. Mənim özüm İbayev İsmailin bacısı İbayev, o Feylər Rafiq qızı. Mənim qardaşım dövlətin himayəsində olub, mənim qardaşımın haqqı verilsin. Bizim evimizdə ölməyib, vətən yolunda olub, bayrağa bükülü gəlibdir, əlində avtomat, əynində əskər paltarında, dövlətin iman. İndi mənim qardaşımın statusu verilsin, haqqım verilsin, mənim anam da təsəllü alsın.
8 gün 8 gece Daşkəsən meşelerinde, Palcıq içerisinde can verə-verə qulluq elədi. Bu sənədlərdə yazılıb. Amma ən pisi nədir? Ən pisi odur ki, şərəfsiz generallar onun sənədini şəxsi işində yazıblar ki, bu ümumiyyətlə müharibədə olmuyor. Görün biz hansı ölkədə, biz cındır bir ölkədə yaşayırıq. Ay İlham Əliyev, cındır ölkədə yaşayırıq, cındır ölkədə. Keçin, yolu bağla. Gəlin, köməni göstərin. Keçməni göstərin. Keçin yolu. Keçək olub, gözünü də buraxın. Mən İlham Əliyevə son vaxtlara qədər əmoğlu demişəm. Çünki bizim atalarımız 53-cü ildən bir yerdə olublar. Mənim atam Babayev Heybət 53-cü ildə Masalda təsadüfən PKB işçisi olan Heydər Əliyevlə görüşdü və dərhal partiyaya qəbul olunur. 57-ci ildə Masaldan ilk Masallı kimi partiya məktəbinə gəlir. Mən Babayev Şəmsəddin dünya şöhrətli həkim, psixoterapevt Diplomluq səksi olubam. Asaqqa, bir dənə sakit müsaadə edin. Sənətlərim də həkişə. Mən çox xaşıyam, qışqırmayın. Probleminizi izahin və söhüşsüz izahin. Çox xaşı edirəm. Hansı söhüş döyürəm? Söhüşsüz deyirəm. Generallar layiqdir o söhüşlərə. Mən xaşı edirəm. Mən nə istəyirsiniz? Nədir tələbiniz? Mənim tələbim odur ki, mənim oğlum xəstə ola ola. Gedmişəm oğlumu 7-si oktyabrda rəsmi olaraq müharibə vaxtı psixoloji yardımla ki, könüllü kömək eləyim əskərlərə. Azərbaycandan tək mən getmişəm. Və oğlumu da xəstə olduğu üçün onu müalicə eləyim, vəziyyətdən çıxardım. Nə istəyirsiniz indi daha? Nə istəyəcəm? Mənim oğlum xəstə ola-ola əlini avtomat alıb, yuxarı qalxıb, üç iş görüb, o milli qəhrəmandır. Mənim oğlumun heç bir sənədi verilmir. Mənim oğlumun adı şəxsi işdə belə yazılmır ki, müharibədə olub. Hansı general bunu eləyir, bilmək istəyirəm. Bəli, mən idim 16-sı iyunda o şərəfsiz generala balta qaldıran doktor Şəmsəddin mən idim. Bu ölkədə bir kişi var idi, o da doktor Şəmsəddin idi. Gəl. Və o baş general, gen general Paşinyan kimi İlham Əliyev demişkən sıçan deşiyində gizlənib üzümə çıxmır. Şaykaların göndərdi məni həbs elətdirdi. 28 gün mən həbsdə yatmışam. 14-ü iyulda mən həbsdən çıxmağımın pres konferensiyayla ilini qeyd eləyəcəm. Keçin, keçin, hamma keçin. Yoldaşım məni gətirmir ki, mən generalların arabasını söyürəm. Generalların anabacını söymək lazımdır. Bu arbatını, bu arbatını generalların dalda qabağını keçirmək lazımdır. Anabacılarının dalda qabağını keçirmək lazımdır ki, nəsilləri artmasın. Deyin general, Paşinyan kimi sıçan dəşində gizləmirsən. Kişilən, gəl, əlbəyaxa vuruşaq cəmatın qabağında. Mən xəstə ayaqla, sən də o boynu yoxdur, general. Gəl, o balsadan bir dəfə də sənə dəyəcək. Zildə hərbi hükmətin vəzifəsini yerinə yetirərkən, şəhid olubdur, vermirlər də, haqqını verirlər. Dəfələrlə Məhərrə Mələyevin yanında olmuşam, deyib ki, Füzuli rayonunda. Kəşfiyyata gedib qaydaşan olub, yol qəzası. Dəfələrlə gedmişəm Məhərrəm Əliyevi, şəxsən özü mənə deyib ki, sən oğlun şəhiddir. Bəs niyə vermirlər? Kim deyib o sözlərsinə? Məhərrəm Əliyev. Son qəbul olanda ümumiyyətlə dəstək olmaq mənim uşağımın kağızına baxan kimi deyir ki, sənin oğlun şəhidi dedim, bəniyə vermişsiniz? Heç nə, cavab gəlir ki, hərbi prokurorluqdan, oradan buradan ki, düşmür. Səbəb nə göstərir? Səbəb göstərir ki, gör, beləsi var yolunda olubdur. Bəs mənim beləsi var yolunda oğlumu mən aparmışdım ora. Füzulidə hərbi çastı olub, 706-cı hərbi hissədə kəşfiyyata geyib qaydaşın yol qəzası olub da. Özünüzü təqdim edin. Bayramova Fəngiz. Övladınızın adı nə? Bayramovanlar. Harada? Murovda. Murovda? Murovda öldürüb. Döyüşdən sonra? 2015-də olub. Hə, 2015-ci ildə. 2015-də vurub. Hadisə necə olub? Hadisə dağdan düşürdü bir maxir gətirəndə, bir gündən sonra bacısının toyuna gələcəkdi. Hə, yolda maxir ayağı uşağını donurmuş, gələ bilməyib. Deyib, səni vuraram. Uşaq deyib, vura bilmərsən, alnından bir gündə. Haqqın versinlər. Balamı arzulu gözlü yola salmışam, vətənə xidmətə. Bundan artıq nə ola bilər? Vətənpərvər, uşaqlıqdan bayrağını sevən, vətənini sevən bir övlad olub. Torpağın üstündə namaz qılan uşaq olub. Mənim balamın bax günahı nə idi? Bax burada bütün analar məni kimi övlad veriblər, bala veriblər. Əziyyətlə, zillətlə bala böyütmüşəm. O şeylər o gözümün qabağına gəlib keçəndə mən... Səbəb nə göstərir? Səbəb onu göstərir ki, deyirlər ki, sizin uşaq özü özünü vurub.
Yəni mənim uşağımın üstünə çox nahaqlar atılıb. Komandirin də əli ola bilər, əskərin də əli ola bilər. Yəni hamının əli ola bilər. Çünki mənim uşağım niyə vurulmalıdır? Bax elə bir karoldan dəyişməyinə 15 dəqiqə qalmış əskər niyə özün vurmalıdır? Hazırlaşır ki, yəni maşın gəlsin, yer dəyişimi olsun, uşağımı 15 dəqiqə içində vurublar. Yəni orada yoxlama da olub, yoxlama kim ki gəlib orada Rövşən Əliçbərov olmalıdır. Səhv eləmirəmsə, üzrlü sayasız, əgər yəni adın yaxşı təqdim eləyə bilməmişəmsə, üzrlü sayasız. Çünki mən xəstə adam olmuşam, 3 il yataq xəstəsi olmuşam, dilim tutulub, bütün hər yeri gəzmişəm. İndi mən yəni ki, adamam da, yəni ki, bütün cəmatın içində indi mən insanam ki, çıxıram. Yəni balamın haqqını istəyirəm, ürəyim yanır, ürəyim dağlanır, kül oluram. O cürlə bala vermişəm mən. Tibbi ekspertizada heç nə, axırıncı məhkəmədə dedilər ki, yəni sizin bu uşağın işinə yəni düzgün baxılmayıb, təzdəndən baxılsın. Ali məhkəmədə, baş prokurorda da. Zeynalova Könül. Zeynalov Əzamanın anası. Nədən ibarətdir? Bax, nə ilə razılaşmırsınız? Nə ilə razılaşıram? Elə bir mənim uşağım vurulub. Çünki mən bir gün qalmış uşağımla danışmışam. Mən uşağımın paltarlarını yollamışam bir ay qabaqdan. Uşağım deyib, ana, mən bir dənə o sözü olub ki, qardaşı ilə danışanda deyib ki, mən sağ salamat gəlim evə, burada çox şeylər baş verir, hamısını danışacam. Ondan sonra mənim uşağım, bir gün danışandan sonra mənim uşağım götürülüb aradan. Demək olsun ki, yəni burada sirr var da. Yəni o sirri açmırlar da. Yəni onlara qani eləmir də mənim uşağımın sirri açılsın. Mənim uşağım vurulub. Mən də onu tələb edirəm. Balamın haqqını istəyirəm. Yəni vətənə, yəni vətən sevən uşaq olub. O uşaqlıqdan bayrağı götürüb, yəni hər yeri o bayraqla gedirdi. Yəni vətənini sevən, bayrağını sevən övlad, əskər necə özünü vura bilər? Özü-özün. Qazax rayonunda elə bir mayın 21-i 2016-cı ildə. Videolarımızı vaxtında izləmək üçün Baku Times şəbəkəsinə abunə olub bildirimləri açmağı unutmayın.